Her haftanın 5. günü firmamız ancak tamaşaçı suallarına esir olunur. Ben bu hakikatleri bilirim, sadece üz bulmuram. İsteyerdiler gederdim, isteyerdiler kalardım, yani onların elinde değil. Her bir insan öhdəsindən gələ biləcəyi bir işlerdi. Elə də bir ağır işler yoktu əslində. Biz söz kəsmişik ki aramızda, o geçse gələn həftədə mən gedirəm. Siz de firma iştirakçılarına maraqlı suallarınızı sosial şöbəkələrlə göndərin. Həftə içi 5 gün. Altının yarısında. Ayrı bir de.